Deməli, Osmanlı ordusu Viyana'ya doğru bir səfər edir. Böyük bir ordu Belqrad yaxınlığında bir çeşmənin başında dayanırlar ki, su içib dincəlsinlər. Bunu uzaqdan görən bir papaz kilisədən bir neçə rahibəni əlində su səhəngi ilə bərabər göndərir bulaq başına. Bu iki rahibə bulaq başına gələrkən, böyük bir ordunun əksəriyyəti bulaq başına toplaşan əsgərlər kənara çəkilirlər. Həmin ordu su içmir, kənarda dayanır. İki rahibə xanım suyu səhəncilərini doldurub geri qayıdırlar. Bunu görən papaz bir qədər təəccüblənir. Təbii ki, orduda olan bir nəfər əsgərlə yanına çağırır və yanına yaxınlaşır. Soruşur ki, oğlum, bunun hikməti nədir? Niyə görə belə bir şey elədiniz? Həmin əsgərlərdən biri cavab verir ki, bizim dinimizə görə, yəni bir yad xanıma baxmaq, sənə aid olmayan bir insana baxmaq haramdır. Buna görə də bizim ordumuz kənara doğru çəkilir. Yəni bizim bu dinimizdən gələn bir qayda qanundur. Ona görə bizim ordunun əsgərləri kənara çəkildi, sizə rahiblər su doldurduqdan sonra təkrarlar yerinə qayıtdı. Və biz hər zaman deyir, həyatımızda bu kurala əməl edirik, bismilləsiz yemək yemirik, əlhəmdülləsiz qutarmırıq. Yəni, Peyğəmbər Muhammed Peyğəmbər səsəm qoyduğu, Allahın əmr etdiyi çərçivini kənara çıxmırıq. Papaz çox təəccüblənir və bundan sonra papaz yaxınlaşır, gedir saraya doğru, Viyana sarayına doğru və Viyana sarayındakı insanlarla görüşür, rəhbərliyə deyir ki, mənə eləcərək ki, siz bu orduyla müharibəyə girməyin, qalib gələ bilməzsiniz. Həmən rəhbərlik buna soruşur ki, sən nəyə görə bu qərara gəldin? Deyir, çünki bu ordu halala harama diqqət edən bir ordudur. Allahın dinin qoyduğu əmirlərdən kənar çıxan bir ordu deyil. Sizin bu orduya qalib gəlmə şansınız yoxdur. Və nəticə itibarən haşiyə çıxmaq istərdim ki, yəni Osmanlı ordusuna hər zaman döyüşlərdə, savaşlarda qalib gəlməsinin ən mühüm yerlərindən biri odur ki, o insanlar halala harama hər zaman diqqət edərdilər. Bismillah demədən yeməyə başlamaz, əlhəmdülillah demədən qalxmazdılar. Su içərsən sağ əllərinə içər, suyu üç dəfəyə içərdilər. Yəni, çox önəmlidir bunlar. Bismillahsiz, əlhəmdülillahsiz istifadə etməzdilər. Yəni, bir sözlə onlar Allahın Peyğəmbərin qoyduğu çərçivədən kənara çıxmazdılar. Osman Qazi, Sultan, Osmanlı sultanlardan biri nə deyərdi? Əgər deyə haram yeməyən bir əsgər heç bir zaman döyüşdə məğlub olmaz. Çox önəmli bir cümlədir. Ona görə də, əziz dostlar, bu həyatda bir savaş alanıdır, bir mücadilə alanıdır. Biz də yaşamaq üçün çalışırıq, işləyirik, halallarla, haramlarla qarşılaşırıq, ətrafımızda, işimizdə, gücümüzdə, yaxında, uzaqda. Düşünün, Allah bizim hər zaman bir sınaqlarla qarşılaşdırır. Və biz də bu müharibə alanında, bu savaşda həyat mücadiləsində deyək, halalımıza, haramıza diqqət edək, çalışaq Peyğəmbərimizin Allahın qoyduğu çərçivədən kənara çıxmayaq. Yəni, çox çətindir, amma etməsi də çətin, bir o qədər də çətin deyil. Əsas odur ki, bunu işləyək və bu dünya həyatının, 60 ilə həyatın çox qısa olduğunu unutmayaq. Halbuki Rəbbimiz qısa bir həyatdakı bu imtihanın ardından bizə əbədi olan, sonsuz olan bir həyat, cənnət və yaxud da cəhənnəmi bizə verəcəkdir. Rəbbim bizi cənnətlə nəsib etsin inşallah. Allaha əmanət olun.